Rusiyada son sutka ərzində 85 bölgə üzrə 7889 koronavirusa yoluxma fakti qeydə alınıb. Onlardan 2579 nəfərdə heç bir simptom aşkarlanmayıb. Bununla da ölkədə ümumi yoluxma sayı 576952-yə çatıb. Bir gün ərzində 161 nəfər dünyasını dəyişib və Xəstəliyə qurban gedənlərin sayı 82 olub. Son sutkada 10186 nəfər sağalıb və bu rəqəmlə xəstəliyə qalib gələnlərin sayı 334592 nəfərə yüksəlib.